Bir də hər kəsə salam. Ədəbiyyatdan dərslərimizə Nizami Gəncəvi ilə davam edirik. Nizami haqqında bizim bir neçə videomuz var. Onun e, bizə lazım olan Yaralı Şahın dastanı və Sultan Səncər və Qarı hekayələri ayrıqda video video izahda verilib. Biz bu gün Xəmşə bir də Xəmşə daxil olan əsərlərin yazılma tarixi kimi həsr olunması, tərcümə olunması bir də e, danışacağıq. Əsas məsələ İskəndənamə əsəri, orada hadisələrin arçılığı necə baş verən olur. İskəndəraməsə haqqında danışacağıq. Baxaq indi ilk birinci olaraq baxaq. 5-ə e, e, daxil olan payamlar haqqında danışaq əvvəlcə. Biz xamsa sözünün mənasının beşlik demə olduğunu bilirik. Və nizami deyə olarkı bu xamsa üzərində ömrünün böyük bir hissəsini təxminən 30 illik bir dövrdə dövrü əhatə eləyir və nizami yox, bunun nizamindən sonra nizaminin tədqiq edilən alimlər bu əsəri e, birlikdə xamsa adlandırıblar. Hansı əsərlər daxil olduğu xamsəyə biz indi buna baxaq. 1-ci ilk poema sirlər xəzinəsi 1174-cü ildə yazılıb, burada qeyd olunub. O, Ərzincan hakimi Fəxrəddin Bəhram şah hahsı olunub. Və bu əsəri dilimizə tərcümə eləyib şair Süleyman Rüstəm. İkinci əsər Xosrov və Şirinindir. 1181-ci ildə yazılıb. Deməli Məhəmməd Cəfan pəhləvanın Məhəmməd Cəfan pəhləvanın sifarişi ilə Məhəmməd Cəfan pəhləvan Ata bəy e, hökmədarlarından olan Məhəmməd Cəfan pəhləvan sifariş verib Nizamiyə belə bir əsər yazmasını xahiş elib və Nizami də bu peyamanı könüllüsüz olsa da bu peyamanı yazıb lakin e, peyamanı göndərib Məhəmməd Cəfan pəhləvanına lakin Məhəmməd Cəfan pəhləvan bu əsəri qiymətləndirə bilmir. Başa qarşı məharbələrə, sonra da vəfat elib, döyüşlərdə vəfat elib və bundan sonra onun yerinə qardaşı Qızılarslan keçib. Qızılarslan bu əsəri yüksək qiymətləndirir və bu əsər münasibəti ilə Nizamiya Həmirdinyan adlı bir kənd başlayıb. Nizami bu görüşə həmin görüşə, yəni sonradan Qızılarslan Nizami ilə görüşmək fikrinə düşüb və Gəncəyə gələrək Gəncə yaxınlığında Nizami ilə görüşüb. Nizami bu görüşü qələmə alıb, sonradan e, Xosəvə şirin əsərinin sonuna artırıb. Sonunu sonuna, həmin əsərin sonuna, deməli, peyamaya əlavə eləyib. E, və bundan sonra 3-cü əsər, e, Sərlər xəzənə, həmin əsər Xosəvə şirin əsərini Azərbaycan dilinə tərcümə edən şair Rəsul Rıza olub. 3-cü peyama Leyli və Məcnun 188-ci ildir. Ən qısa vaxtda yazdığı peyamada budur. Mayda başlayıb sentyabrda həmin peymanı bitirib Nizami Şirvanşa Axstanın sifarişi ilə yazır. Şirvanşa Axstan Nizamidən bu peymanı yazmasını istəyəndə Nizami əvvəlcə qəbul etmək istəmir, amma sonra oğlu Məhəmməd də xahiş eləyib və Nizami oğlu Məhəmmədin də xahişini nəzərə alaraq bu peymanı yazıb. Yazıb və oğlunu Məhəmməd vasitəsi ilə də Şamaxıya göndərib, həm də oğlunu Axstana təhşirib. Minbirü 88-ci ildə bu əsəri dilimizə tərcümə edən şair Səməd Vurğun olub. Buların bu bu bir şey də burada qeyd edəyim ki, əsərlərin tərcüməsi həm Sovet dövrünə aid o vaxta qədər tərcümə tək-tək əsərlər tərcümə olunub. Və Yedi gözəl əsəri 4-cü payamın Yedi gözəl payam astı 1197-ci ildə Marağa hakimi Ələddin Körpə Aslana həsr olunan onun sifari. Onun sifarişi ilə ə, yazıb və ə, deməli 1197-ci ildə Ələdin Körpəslə ona bu əsəri də Azərbaycan dilinə ə, deməli tərcümə eliyən Abdullah Şayiq olub şair Abdullah Şayiq Yedi gözəl əsərini Azərbaycan dilinə tərcümə eliyib. Bəna ayət sonun əsər İskəndaname poemasıdır. 1203-cü ildə poemanı bitirib Bir 2 hissədən ibarət həmin peyama şərəfnama və iqbalnama. Şərəfnaməni həssəliyib Nüsrətəddin Əbūbəkrə, iqbalnamanı isə Mosul hərçimi Məlik İzəddinə kəsr eləyib 1203-cü ildə və bu peyamanın dilimizə tərcüməsinə aid birinci hissə şərəfnama hissəsini Azərbaycan dilinə tərcümə eləyib Məmmət Rəhim və ikinci hissəni, yəni Mosul hakimi Məlik Zəddinə həsr etdiyi İqbalnamə hissəsini tərcümə edib böyük ağa Talıb Balaş Azərov. Demək Balaş Azərov da ikinci hissəni Azərbaycan dilinə tərcümə edib. Bax, nizaminin xamsesinə daxil olan əsərlər yazılmalıdır. Kimin sifarişlə yazıldığı və tərcümələr haqqında bu qədər. İndi biz keçirik əsas məsələ İskəndənamə payamasına görə. İskəndənamə payamasında nizamını necə yaradıb, necə yaradıb və orada hadisələrin ardıcılığı necədir? Demə, əsərin birinci hissəsi şərəfnama adlanır. Biz əvvəlki dərslərimizdə mövzularda nəzəriən keçəndə də demişik ki, peyamların əvvəlində klassik ədəbiyyatda peyamların əvvəlində hadisələri qayət, qədər müəyyən paçalar verilirdi. Allaha qəsidənin müxtəlif növlərində, yəni peyğəmbərin tərəfiyə, Allaha e, xitab. Bunlar verilirdi ki, bunlar e, sujetdə daxil deyil, amma əsərin kompozisiyasına daxildir. Baxaq indi bu əsərdə e, hansı e, demək, e, belə deyək, əsərin girişinə qədər, sujet başlayana qədər hansı hissələr var? Baxaq burada baxın, birinci Allaha xitab Yəni minacat demək olar ikinci minacat. Sonuncu peyğəmbərin tərifi. Allah xitab təvhid də ola bilər çünki biz klassik ədəbiyyatda biz demişik təvhid də var, minacat da var. Tövhid Allahın tərifi, Allahın birliyi haqqında, minacat isə Allaha yalvarış. Yəni minacatda şair Nizami Allaha yalvarır ki, peyamanı yazmağa başlayır, ona kömək olsun ki, peyamanını yazıb bitirə bilsin. Ardından soncu peyğəmbərin tərifi, yəni qəsidə, qəsidə deyil, bunlar məsnəvi formasından yazılıb, qəsidənin növləri olsa da, peymanlara daxil olduğuna görə bunlar məsnəvi şəklində yazılır. Soncu peyğəmbərin, yəni İslam peyğəmbərinin tərifi, peyğəmbərin mərici, sonra şərəfnaməni yazmaq haqqında Nizamın fikirləri bir hecaz verilir. Öz halına və zamanın zamananın keçişinə dair öz nəfsinə övüt və nəsihət, Xızrın Nizamiyə təlimi Nüsrətəddin Əbubəkir padşahın tərif edir, çünki bu əsər Nüsrətəddin Əbubəkrə ithaf olmuşdur. Ona görə burda onun tərif haqqında da mə bir hissə var. Padşah kitab, dastanın xulasəsi və İskəndərin cahangirlik tarixi bu əsərin yazılmasının səbəbi və dastanın başlanğıcı. Bax, bunlar poemanın əvvəlində verilən hissələrdir ki, həmin hissələr adlarından məlumdur ki, bu hissələrdə nə danışılır. Əsas hadisələr dastanın başlanğıcı hissəsi ilə başlayır və görək indi o hadisələr hansı ardıcıllıqla davam eləyəcək. Demək, dastanın başlanacağı. Əvvəlcə burdan başlayır birinci hissə, sonra İskəndərin təlim alması, İskəndərin taxta çıxması. Demək, burada nələrdən danışılır? Burada Nizamin bir Ərəb əfsanəsi və bir də Fars əfsanəsi verir İskəndər haqqında. Sonra özü hər kə əfsanələrin boş olduğunu deyir. Yəni orada dastanın bir yerində var ki, əm, ə, deməli İskəndər quya uşaq ikən tapılıb anası ölüb Feyləquş hökmdar atası onun atas deyir. Feyləquş onu tapır, ə, anasının ölümü və uşaq pərpə uşaq orada qaldıb. Onu tapır, anasını dəfn elətdir və uşağı tapıb evə gətirir. Başqa bir də belə bir əfsanə amma Nizami bu əfsanələrin hər kəsini radd edir və göstərir ki, İskəndər elə Feyləquşun əsl özünün oğludur. Feyləquş haqqında da onu deyir ki, ədalətli hökmdar kimi nizamın demək təqdim edir oxucuya feyləquş ədalətli hökmdarlardır. Biz ötən izahımızda da demişdik ki, nizamdə hökmdarlar ədalətli hökmdar, ədalətsiz hökmdar olmaqla bölünür. Kalsız, alım, hansı zalım hansı ərarətli hökmdar olması var da. Və burada bir şey də deyim bu hadisələrin ardına keçməzdən əvvəlkiyim. Nizamını ümumiyyətlə ömrü boyu düşündürən ən böyük məsələ ədalətli hökmdar məsələsi olub. <coughs> yəni Nizami hökmədarların ədalətli olmasını arzulurdu. Nizam düşünürdü ki, əgər hökmədarlar ədalətli olarlarsa, o zaman ə, deməli ölkə də ədalətlə idarə olunmuş olar və adamlar da rifah çində yaşayarlar. Ən böyük nizamı düşündürən məsələ də bu idi. Yarattığı ilk hökmədar obrazı Serrler xazinəsindəki Ənoşravan obrazı biz o əvvəlki videomuzda bu barədə danışmışıq ə avəzə zəalim olur, sonra ədalətli hökmdara çevrilir və bu ideyanın nizami ə, davam elətdirərək son əsərində burda İskəndəranın pəyamasında artıq bunun özünün istədiyi, arzuladığı ideal hökmdar obrazı və ideal cəmiyyət haqqında fikirlərini, yəni arzuladığı ideal cəmiyyəti bu əsərdə yaradıb. Baxaq indi İskəndərin müəllimi Nüqmaş, yəni onun təlim-tərbiyəsi ilə ciddi məşğul olan şəxs və İskəndər taxtaça çıxmasa, atasının ölümündən sonra İskəndər taxtaça çıxır. Bu İskəndər burada bir şey deyək ki, Makedonyalı İskəndər, İskəndər obrazı bu İskəndərin prototipi sayılə bilər. Amma Nizami onun əsasında özünün istədiyi bir hökmdar, ideal hökmdar yaradıb. Yəni bu İskəndərlə o İskəndəri eyniləşdirə bilmərik. Çünki o İskəndər tamamilə fərqli, bu İskəndər tamamilə fərqli e tahtdakı İskəndər Deylənə görə zalım olub sərimkər olub amma nizamin İskəndəri hər tərəfdə ədalət toxumu səpən ədalətli bir hökmdar belə təsvir olunur. Deməli İskəndər taxta çıxır, taxta çıxandan sonra zəncir qoşununun gəlməsindən İskəndərin xəbərdar olması var. İskəndərin e, deməli qoşunu öz öz, öz hakimətə çıxandan sonra ədalətin ölçüsünü idarə eləyir. Burada bəzi şeylər var, onu danışmaq istirəm zəncilər Zəngibar belə gedir. Zəngibar şahının Zəngibar zəncirlərin yaşadığı yerin adıdır. O hökmdarın adı da, da Pələngərdi. Zəngibar şahı Misri gəlir, işğal eləyir. Misir hökmdarı İskəndərdən kömək istəyir. İskəndər də düşünür ki, Misrə köməkləsin, eləməsin. Köməylitmək qərarına gəlir və bundan sonra Ora özünün elçilərini, əvvəlcə öz elçilərini göndərir ki, Zəngibar hökmudarı ilə danışsın. Amma Zəngibar hökmudarı çatan kimi elçilərin başını kəsir, qanını tabağa tökür və həmin qanı içir. Sadəcə elçilərdən birini sağ buraxır ki, get hökmudara bunu xəbər versin. Qaçan elçi canını qurtarıb, digər qalan elçi öz ölkəsinə gəlib bu barədə deyəndə İskəndərin qoş, qoşun arasında qorxu yaranır. Qoşunun <coughs> deməli qorxuya düşürlər ki, Bu necə hökmdardır, bu qançan hökmdardır. Ona görə qoşunda qorxu yaranır. İskəndər düşünür ki, bu ordu ilə o bunu eşidəndə əlbəttə İskəndər də çox ağır təsir eləyir. O istəyir ki, artıq məharibə aparmalıdır, məharibə eləsin çünki onun bucür elçilərin, deməli, elçilərə qarşı bucür deməli münasibət heç harda görünməyib. Buna görə də İskəndər bundan deməli məharibə aparmaq qərarına gəlir. Lakin baxaq indi görək İskəndər nə edəcək. Amma bununla belə İskəndər e, əvziri ilə məsləhətləşir ki, necə eləsin. Vəzir ona məsləhət görür ki, adamlara əmr eləyir. Yəni İskəndər düşünür ki, e, əgər orduda qorxu varsa, muharbəni ora bilməzlər. Vəzirinə məsləhətləşir. Vəzir də ona deyir ki, adamları göndərək gedib harda varsa bir neçə zəncir tutub gətirsinlər, əsir gətirsinlər zəncəsərləri ə öz ordunun və oradan gətirilən ə, deməli zəncirlərin gözün qabağında sən əmr elə deki deyirlər ki zəncir başı çox ləzzətli dadlı olur. Qoy o bu zəncirlərdən onun üçün sənin üçün haş bişirsinlər. Əmr elə ki qoy apar biz zəncirlərin başını kəsib bişirsinlər, sən də onu yeyərsən. Amma de, bu vaxta qədər mətbəxdə sənin üçün qara qoyunun başından yeyib yemək bişirib hazır qoysunlar. Bu fikri İskəndərin beyninə batır, o adamlarını göndərir və belə də eləyirlər. Bir neçə həbsolunan zənciri İskəndər bu şəkildə deyir və onun başını guya zəncir başıdır, amma eşən qara qoyunun başını gətirirlər. İskəndər o qoyunun başını yeyir. Beləliklə də və bir nəfəri o əsir zəncirlərdən sadəcə birini sağ buraxır ki, o gedib öz ölkəsində bunları xəbər versin və bundan sonra qoşunda həqiqətən də güc qüvvə artıq artmış olur və İskəndər məharibə eləyir. Zəngibar hökmdarını İskəndər məğlub eləyir və öldürür Pələngəri və bundan sonra deməli Zəngibar şahını məğlub eləyir və bundan sonra İskəndər qayıdır öz ölkəsinə, həm də elə qayıdır ki, çox böyük qənimətlə çoxlu qənimət yığır, qaydır gəlir ə, Misirə, öz ölkəsinə gəlib çıxandan sonra, yəni Roma qaydır gəlir, gələndən sonra ə, Misirdən Roma qaydır gəlir və gələndən sonra o vaxtı İskəndər, deməli, Daranın İran hökmədarı, Daranın bir qədər müstəmləkəsi kimi idi. İskəndərin atası da ona Məharbə edib adamları qızdırmamaqdan ötürü ona xəraç göndərirdi. İskəndər də gətirdiklərindən çoxlu xəraç göndərir ə, Daraya. Ə, çünki ə, Daranın elə bil müstəmləkəsi kimi sayılırdı. Amma ə, deməli ə, Daranın bu sözü, bu iş Daranın xoşuna gəlmir. Ə, burada indi o vaxta o yerə qədər Darayla olan məharbəyə qədər burada ayrı-ayrı ayrı hissələr var. İskəndər deməli ovda xoş fal vurması, gözgü qayırması Bunlar e, İskəndər haqqında olan e, ayrı-ayrı rəvayətlərdən burada yer alır. Dara elçisini İskəndərin yanına gəlməsi, deməli Dara öz elçisini göndərir İskəndərin yanına ki, 7 liq baş qərəci birdən verməsin. Lakin e, İskəndər bundan buna razılaşmır və muharbəyə çıxırlar. Bu muharbədə İskəndər öz sərkədələri ilə məsləhət dəşəndən sonra, e, deməli onlar döyüşürlər və bu döyüşdən e, Dara məğlub olur. Məğlub olan Daranı özünün adamları, öz qulları, iki qul Daranı öldürürlər. Görürlər ki, onsuz da o məğlub olacaq. Ona görə öldürürlər onu və e, da, e, qaçıb İskəndərin yanına gəlib xəbəri verirlər. Elə bilirlər ki, İskəndər onları e, yaxşı e, qiymətləndirəcək, mükafat verəcək olaraq. Amma e, İskəndər belələmir. İskəndər e, əsəbləşir. Həmin adamlara e, iki nəfər öz hökmdarlarını öldürüb qaçıb xəyanət elib kaçan əskərlərə əmr elə ki onun başları vurulsun, onların boyunları vurduru və hər yerə də öz ortusuna da səs salar ki, heç kim öz başçısına xəyanət eləyə bilməsin. Belə və bundan sonra İskəndər deməli İran üzərində qələbə çalır. Burada İsfahanda Dara'nın qızı Rövşənəklə evlənir. Evlənir və İstəxirdə taxta çıxır. Sonra Rövşənəyi göndərir Roma, Arvadadan Roma göndərir özü də Məkkə, Ərəbistan'a gedir, orada Kəbəni ziyarət eləyir. Sonra Bərdəyə gəlir və Nişabə ilə görüşməsi var burada. <coughs> bu e, dərsliyə ayrıca geniş verilib Nişabə o biraz haqqında biz ayrıca deməliyik. İskəndərin Bərdəyə gəlişi e, bu dərsliyə var. Ona görə mən buna o qədər də yəni məzmunda o qədər də buna genişlənmə verməsəm də. Ümməttə burada amma bir şey deyim ki, e, və bunu yadda saxlayaq ki, E, nizamının türk olmasını göstərən xüsusiyyətlərdən biri də budur ki, Nizami heç bir yerdə türklərə qarşı elə belə bir antipartiyası yoxdur. Türklərlə hardasa türkləri tərifleyir o. Məsələn, Xosəvəşin e, nəsəndə türkdə şirin türkdü, e, şirin, şirinim bibisil məhənbanı türkdü. Sonra Nişabə türkdü burada gördük Yedi gözəl əsərində Fitnət türkovrazıdır. İskəndəname səhifəində indi birazdan deyəcəyi İskəndərin Çinə hücumu var. Çin hökmdarı, Türk hökmdarları vardı. İskəndərlə e, demək Türklə İskəndərin Türklər haqqında məhem fikirləri var ki, əslində həmin fikirlər də Türklər haqqında olan bu fikirlər də Nizaminin əslində özünün fikirləridir. Demə İskəndər e, Azərbaycanda Bərdəyə gəlir. Bərdədə e, Nüşabə ilə görüşür, Nüşabə haqqında eşidir söhbətləri, eşidir, həm də qadın olduğuna görə onunla döyüşmək istəmir. Elçilik qiyafəsində gəlir, lakin orada e, Nüşabə çox gözəl, ağlı bir qadın kimi təqdim olunur. E, nüşabədə bütün e, tanınmış məşhur hökmdarların şəkilləri var idi. İskəndər də otanır, amma təkcə şəkilinə görə yox, İskəndərin özünə parmanını, yəni bilir ki, İskəndər Nüşabənin yanına elçi paltarında gəlir ki, o İskəndərin elçisi idi. Lakin Nüşabə onu onun özünü aparmasına, yəni bu görük elçi deyil, elçi təzim elyərdi, elçi biraz çəkinərdi. Amma İskəndər elə gəlir ki, hökmdar kimi. Nüşabə də bundan şübhələnir və onun elə İskəndərin özü olduğunu bilir və bunu ona bildirir. Orda nəsə yemək söhbəti bunlar da var. İskəndər bir sözlə Bərdədən Nişabe ilə döyüşmür, ondan əhd peyman bağlayır və gedir. Bərdədən çıxandan sonra ə, Sərir qalasına gəlir ki, Xosrovun qabrını ziyarət eləyir. Sonra Rəyə gedir, Xorasanə gedir, Hindistana gedir. Burada deyə Hindistandakı müharibə İskəndərin ədalətsiz müharibəsidir və bir də bir şeydə qeyd eləyək ki, ə Niza İskəndər əslində apardığı müharibələr ə, ə ədalətli müharibələr idi. Xalqı zülməndən qurtar. Yəni Nizami ən azından Nizami bucür təqdim eləyir ki, ə, Xalq cəmat özü İskəndəri arzuluyurdu, özü çağırdı ki, nə ola İskəndər ki, gələrdi və bizi bu padşahın, zülmkar padşahın əlindən qurtarardı. Hindistandakı səfərindən, e, burada deyək ki, İskəndərin deməli bu bu səfəri, e, Hindistana səfəri ədaləti hesab olunur. E, bundan sonra İskəndərin Hindli Reydə e, keydə məktubu var, İskəndərin Hindistandan Çinə getməsi var. Bax bu Çinin hökmədarı da türk olur. O, o barədə mən qısa bir məlumat da vermək istəyirəm. Çünki orada türklərlə bağlı maraqlı bir məsələ var. Orda Çinə gedəndə orada ona məmləhər yerdən, hər yer haqqında İskəndərə məlumat verirdilər. Yəni İskəndər sonra qərar verdi ki, ora elçi göndərmək olar, olmaz, birbaşa məharibələsini nəylesək, ona bu barda məlumat verirdilər. Çinə gələndə də İskəndərə məlumat verirlər ki, burada yaşan türklərdir və hökmdar da türkdür. O zaman İskəndər deyir ki, müəllimlərim deyir məni məlum, tapşırıb ki, E, türklərə inanma. Harda türk varsa onlar sözlərinin üstündə duran olmurlar. Onlara inanma. Amma yenə də elçilərini göndərir. Çin e, xaqanı, Çin hökumdarı, türk hökumdar e, İskəndər ilə məharibə eləmək istəmir və İskəndər nə istəmişdisə, çoxlu bağ, xəraz istəyirdi ki, İsk İskəndər olan hamısını İskəndərə göndərir. İskəndər də bununla razılaşır və demək Çin sərhədində kənarda böyük düzənlik yerdə İskəndərin ordusu e, deməli e, Çamənlikdə çadır qurub gecəni yatıb səhər durub getməlidilər. Elə yatandan bir qədər sonra səhər açılmadan, səhərə yaxın e, İskəndərin adamı geri çəkib bəs e, türk qoşunu hər tərəfimizi tutub, Çin ordusu hər tərəfimizi ətdi. İskəndər cət yerindən qalxır, deyir ki, mənə lənət olsun. Mən müəllimimin sözünə baxmadım, inandım türklərin sözlərində yalançılar. Elə bu heç əyninə paltar geyinmədən türk hökmdarları içəri daxil olur, İskəndərin çadırına daxil olur və ona deyir ki, Məndir bura ona görə gəlməmişəm çünki səndən döyüşüm. Sadəcə çıx bax gör ki mən qorxaq deyiləm. Yəni səndən müqavilə imzalamışamsa bu o demək deyil ki mən ə, qorxub çəkindim müharibədən. Bax mənim ordum da çoxdur, böyükdür. Hər şeyimiz də var səndən döyüşə bilərik. Sadəcə ə, ordumuzun mən sadəcə döyüşmək, müharibə eləmək istəmədim. Onu sənə bunu bildirmək üçün gəldim. İskəndər qalxır, baxır ki həqiqətən də hər tərəf türk ordusu, türk qoşundu. Yəni bunlar Yəni Çinlilərin ordusu qoşundu. Yəni ondan bacara bilməzlər, onu bacara bilməzlər hər döyüşələsəydi. Burda İskəndərin bir də sözü var. Diki yox. Mənim müəllimlərim sətdiiblər. Yəni Türk xaqqanı, Çin xaqqanı həm də İskəndərə deyir ki, mən verdiyim sözün üstündə dururam. Yəni döyüş üçün gəlməmişəm bura. Bu zaman Türk e, İskəndər deyir ki, müəllimlərim e, haqsız imiş mənə deyilən. Türklər qədər sözlərində bütöv Ə, həm də mərd xatlar ola bilməz. Və bu nizamının türkler haqqında dediyi maraqlı bir fikirdi ki, İskəndərin dili ilə burada göstərilir. Bundan sonra İskəndərin xaqana məktubu, xaqanın cavabı, Rum və Çin nəqqaşlarının yarışı, İskəndərin qonaq getməsi, rus qoşununun hücumundan. İskəndər burada xəbər tutur ki, rus qoşunları hücum eləyib Azərbaycanın Bərdəyə və Nişabəni əsir ediblər. O da Nişabə ilə, Bərdə hökmdarları Nişabə ilə, o da Nişabə ilə əht peyman bağlam, yəni müqavilə deyək ta, bu günkü günümüzdən bağlamışlar. Ona görə İskəndər gəlir Rus ölkəsinə, ruslarla məharib elir və ruslarla vurub onları məğlub elir və bundan sonra Nişabəni azad eləyir. Azad elir və Nişabəni evləndirəcəyi üçünlik öz e, e, Nişabəni burada evləndirir. Rus hökmdarların adı kin taldı və onu məğlub eliyəndən sonra Nişabəni əsirlikdən xilas elir və onu evləndirir. Öz ölkəsinə bərday yenidən qoyur və 1-ci istənin sonu İskəndərin dirilik suyu axtarması ilə. İskəndər dirilik suyu axtarmaq istəyir ki, ölməsin, ömürlük həyat qazanmasın. Ona görə ona deyirlər ki, dirilik suyu ancaq zülmət dünyasındadır. İskəndər gəlir o zülmət dünyasından gəlir. Orda bir nəfər başqa bir şəxs Xızırdır o. Xızırla birlikdə onlar dirilik suyu axtarmaq üçün deməli gedirlər və ə, qapıda duran adam ona olaraq deyir ki, gedin ə, qaranlıq zülmət də da zülmət dünyadır məki qaranlıq tərdir ayağızın altına yəni bir də suya çatanda içərsiz sonra qayıdıb gələrsiniz qaydanda yol ayağızın altına daşlar olacaq çoxlu götürən də peşman olacaq götürməndə gedin qaydın gəlin hər kəsik birlikdə gedirlər e, suya rast gəlirlər suyun biri parlaq olur biri adi su olur İskəndər parlaq olan içir Xızır isə adi su olan içir qaydanda görürlər ki həqiqətən ayaqlarının altında daşlar var İskəndər bir dənə götürür, amma Xızır çox götürür, biraz çox götürür. Qaydaylar qapıdan çıxanda qapçı bulardan soruşur ki, hansı sudan içdiniz? İskəndərdə, e, Xızırda deyəndə həmin qapçı olaraq deyir ki, İskəndərdəki sən içdiyin adə su idi, parlaqlıq səni aldadı. Amma Xızırın içdiyi su dirilik suyu idi. Güya indi o vaxtdan Xızır peyğəmbər, e, deməli sağdır, ölmür. Heç vaxt ölmür. Adamların çətin ayhtı adamların köməyinə gəlir çatır deyir. Və bir də o daşlar e, deyir ki, daş götürdünüzmü İskəndər çıxardı bir dənə daş, o e, Xızır çıxardı çoxlu daş. İskəndər görür ki, bu çox o biri o biri də ya Xızır da görürlər ki, o, yer üzündə rast gəlmədikləri çox qiymətli daşdır. İskəndər deyir ki, bəs bizə niyə dedin ki, peşman oldusan? Ə, e, qapçı deyir ki, qapıda duran adam deyir ki, çünki deyir götürən peşman olur ki, hayf, niyə çox götürmədim. Götürməyəndə deyir ki, hayf, niyə götürmədim. Ona görə peşman olacaq deyir. Olacaq, deyir. Və beləliklə İskəndər zülmətdən çıxır, qayıdır Roma və bununla da şərəfnama hissəsi bitir. İndi ikinci hissəyə baxaq görək ikinci hissədə nədan danışılır. İqbalnəmə əsəsi burada baxın eyni ilə burada da var. Allahə xitab, minacat, sonuncu peyğəmbərin tərifi, kitab yazılmasının səbəbi, sözün tərifi və padşahlara nəsihət, padşahlara nəsihətə diqqət eləyin. Padşahın tərifi, təzim xitabəsi, kitabın başlanması İskəndərin Başqırxan Qüllə Əffalatı. Burada İskəndərin boyunca var, boyunca nağının yayan yəni ki bilirsiz. Burada həmen əffalat verilir. Yəni İskəndər haqqında ə, xalq arasında gəzən nağıllar. İskəndər ilə çoban dastanı burada özü yer alıb. Yəni 2 dənə əfsanə verilib burada. Arşay Mides ilə Çinli kəmzin hekəsi, Qibli Məryəmün hekəsi və onun kimya gərliyi, fağır çörəkçinin hekəsi və onun varlanması alimlərin hürümü-hürümüzü inkar etmələri və əhlak olmalarının hekayəti, Əflatunun çalğı aləti qayırması, Əflatunun keçmişdən hekayə söyləməsi, İskəndərlə Sokratın Əflatı, Hintli həkimin İskəndərlə söhbəti. Deməli burada əvvəldə görsənir ki İskəndər çəkilir, eee, alimlərlə xalvətə çəkilir. 7 o vaxtın 7 alimi. Onlarla xalvətə çəkilir. Deməli, e, alimlərlə baxın ki, İskəndərin yeddi alimlə qalvətə çəkilməsi. Aristonun dedikləri, Valisin dedikləri, Bəlnasın dedikləri, Sokratın, Fərfuriyusun, Hörmüzün, e, Əflatunun və Əflatuna qədər görs, bu yeddi alim. Bunlarla İskəndərin o qədər maraqlı gözəl əflatlar tanışdılar ki, onlar İskəndərə hər biri. Və bundan sonra Nizaminin e, İskəndərin dedikləri, Nizami öz fikirləri, bir də İskəndərin peyğəmbərliyət yetişməsi. Bu 7 alimlə hal-və-tə çəkilib, onlarla söhbətdən sonra, yəni alimlərin dünya haqqında, fəlsəfə haqqında, fəlsəfə fikirlər, gözəl fikirlər var da, bunlardan sonra İskəndərə peyğəmbərlik yetişir və İskəndərə peyğəmbərlik verilir. Bundan sonra İskəndər, deməli, alimlərdən deyir ki, ona nəsihətnamə yazsınlar. Hər bir Aristotelin nəsihətnaməsi, Əflatunun, Sokratın və s. Bundan sonra İskəndər peyğəmbərlik səfərinə çıxır. Yəni hər yerdə təkallahlığı təbliğ etməyə və özünün peyğəmbər olduğunu bildirmək başda bu belə səfərə çıxır. Deməli gəlir bir başa stajə ediyənlər kəndinə keçir. Qəndahar bütxanəsinə keçir. Şimala çatır Yəciş səddini bağlaması, deməli şimal çatanda bu dəstəklə var. Orda bir tayfa İskəndərindən xariciyəki qonşularında Yəciş tayfası var. Həmin adlı bir tayfa var. Onlar adam yeyir. Bunların adamları hər də görsələr tot yeyirlər. İskəndər hündür bir səd çəkdirir yaducularla hər tayfan arasında və bəlliklə o tayfanın canını demək onlardan qutarır. İskəndərin Roma qayıtması, bir də burada İskəndərin xoşbaxtlar ölkəsinə səyahəti var. İskəndər şimala doğru gedir. Şimalda gedir xoşbaxtlar ölkəsinə. İskəndərin nizamının arzuladığı ölkə. Əmin ölkə ki, o ölkə deməli xoşbaxtlar ölkəsi adlanır əsərlər. Yəni orda İskəndərin nizamının ölkə haqqında fikirləri hökmdar yoxdur. Ə, hər şey elə bir, belə deyək, qurtla qoyun otarır, otla otdurur, belə bir ölkədir. Elə bir yerə gəlir, çadır və orada öz peyğəmbər, özünün peyğəmbəri haqqında orada bir söz bildirmir və bundan sonra İskəndər Romağa qayıdır. Yəni artıq gəzməkdən, müharibələrdən əl çəkmək qərarına gəlir və Romağa qayıdır. Vəsiyyətnamə yazır, anasına məktub yazır ə məktub anasına çatır. İskəndər gəlir zür şəhərinə. Zür şəhərində İskəndər demək xəstəlik tutur, qızdırma xəstəliyinə tutulur. Həmin xəstəlikdən də İskəndər vəfat edir, ölür. Onun ə, burada bir də Nizaminin ə, bir ə, deməli son-son olan bir şeylə baxın. Aristonun rüzgarının sonu, Hürəmizin rüzgarının sonu, Əflatunun rüzgarının sonu, Valisin rüzgarının sonu, Bəlnasın rüzgarının sonu fərforisun rüzgarının sonu, sokratın rüzgarının sonu, nizaminin rüzgarının sonu. Deməli o ölümləri verəndən sonra Nizami burada Nizami rüzgarının sonu, yəni ölümünün sonu. Bu sonlar alimlərin e, son sözləri və onların ölümləri verir. Sonda Nizami öz haqqında da verir, özün ölümünü arzulayır. Orda deyir ki: Qəbrimin üstünə gəldiyin zaman pak olan ruhumu xatırla bilən, özün təkdir bilmənin cəhanda mən də canlanaram, sən canlananda. 100 il sonra desən bəs o hardadır? Hər beyti səslənər burda. Burdadır. Görürsüz nə qədər gözəl sözlərdən Nizami e, deməli öz ölümünü burada dey e, bildirir. 100 il sonra desən ki, bəs o hardadır? Hər beyti səslənər burda, burda. Yəni Nizami bilir ki, o özü öz beytlərinin əsərlərinin arasında yaşayacaq və beləliklə bu əsər tamamlanır. Ə burda bir şey deyək, İskəndərin vəsiyyəti, İskəndərin dəfn olması, bilirsiniz, onu da da xırdalamıram. Deməli, bütün ən məşhur dünyanın ən məşhur alimləri, sonra dünyanın eee bütün dalca bahrat nələr ki, İskəndər yığıb gətirmişdi, onların hamısı, ən məşhur həkimlər, hamısı və İskəndəri də belə aparırlar. Deyir, İskəndər özü məs vəsiyyətində deyir ki, qodir adamlar görsün ki, İskəndər Poqo tərvar dövlət yığdı, bu var dövlət onu ölümdən xilas edə bilmədi. Dünyanın ən var, ən ə, deməli məşhur həkimləri burda da İskəndərin yanında adlar, amma onu ölümdən qutara bilmədilər. Ən böyük filosoflar, ən böyük alimlər burdadılar, amma ölmə çarə olmadı İskəndər. Deməli bu dünyadan insan əli boş gedir. Belə bunu demək istədi Nizami. Bir də Məlik Əzəddin məlik sonda verilib görürsüz burada və kitabın sonunda Məlik Əzəddin də iqbalnaməni həsrələdiyi e, hökmdar Məlik Əzəddindir. Bax bəlliklə indi bir şey də qeyd edib bununla yekunlaşdırmaq istəyirəm. İskəndər Əsərinə bu hadəsələrin ardıcıllığı və sonu idi hə əsər haqqında dedik. Yadı saxlayın ki, Nizami Azərbaycan ədəbiyyatına gətirdiyi bax ədalətli hökmdar bu məsələni qaldırıb birinci ki hökmdar ədalətli olmalıdır müsbət qadın obrazı yaradı, müsbət qadın ideal qadın obrazları şirin dey, məhənban odu, fitnədi, sonra nişabədi, xırdad balaca obrazlar da var qadın obrazları, hamısını müsbət yaradıb. Bir şey deyim ki, Nizamiyə qədər hökum qadın obrazları əsasən tək-tək müsbət qadın obrazı var. Əsasən fitnəkar verilir, amma Nizamı qadına yeni münasibət bəsləyib. Bir də əməkçi surət, əməkçi insan surətləri Nizamıda görürsüz. Hətta o əməkçi insanlar hökumdarlara dərs keçirlər, hökumdarlara dərs verirlər. Bu şəkildə təsvir eləyir nizam bunlar. Və bir də türklərin münasibəti ki, bu barədə də biz danışdıq. Bugünkü dərsimiz bundan yekunlaşır. Hələlik sağ olun.